Görkəmli dövlət xadimi Heydər Əliyevin xatirəsi Azərbaycanın Çin Xalq Respublikasındakı səfirliyində anılıb. Əvvəlcə dahi liderin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Səfir Əkrəm Zeynallı Heydər Əliyevin siyasi müdiriklik və uzaqgörənlik, böyük idarəçilik istedadı ilə ölkəmizi siyasi fırtınaların zəngindən xilas etdiyini, sabitlik, inkişaf, firavanlığa çıxardığını deyib. Diplomat xarici dövlətlərin liderlərinin Heydər Əliyev olan səmimi münasibətlərinə söz açaraq deyib ki, bir çox ölkənin başçısı mürəkkəb məsələlərlə bağlı ondan tövsiyə və məsləhət alırdılar. Qeyd olunub ki, Heydər Əliyevin Azərbaycan xalqına əmanət qoyduğu irsi Prezident İlham Əliyev uğurla davam etdirir. Azərbaycan xalqı da həmin irsə, müstəqil dövlətimizə, dövlətçiliyimizə, onun rəhbərinə etimadını, sədaqətini davam etdirir. Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə ordumuzun 44 gün davam edən Dəmir Yumruq adlı əməliyyat nəticəsində 30 ilə yaxındır işğal altında olan torpaqlarımızı azad etməsi dahi lider Heydər Əliyevin vəsiyyətinin, arzusunun yerinə yetirilməsidir. Azərbaycan bundan sonra da Heydər Əliyevin yolu ilə gedəcək. Bu yolda öz lideri ilə əmin addımlarla irəliləyən Azərbaycanı heç bir qüvvə dayandıra bilməz. Sonda Ulu Öndərin həyatından, xüsusən də onun Qarabağ məsələsi ilə bağlı fəaliyyətindən bəhs edən film nümayiş olunub. Dəyişdirdim.